Mən İmanova Məşuqə Tərlan qızı, Qaradağ rayon sahil qəsəbəsində yaşayıram. Biz məcburi köçkün həyatı yaşayırıq 30 ildir. Mənim qardaşım Məmmədov Osman Tərlan oğlu 2018-ci ildə cinayət hadisəsi törətmişdir. O cinayət hadisəsi törədəndən sonra ona 7 il həbs qəti imkan seçilmişdir. Bu insan cinayət hadisəsini törədəndən sonra dəymiş zərəri yəsinə İbtidai istintakta da var, təmiz qaytarmışdır hamısın. Bu insanı devletin polisi döyüb, ağır xəstəliyə düçar edib. Bu ağır xəstəliyə düçar olunandan sonra bunu aparır müalicə mərkəzinə qaytarır, müalicə eləyiblər. Bu müalicənin heç bir nəticəsi yoxdur. Ağır xəstəliyə düçar olan 4-cü dərəcə Reyno xəstəliyinə ədliyənin baş tibb idarəsi məhkəməyə ərizə yazmışıq. Məhkəməni 2 il süründürəndən sonra buna ağır Reyno 4-cü dərəcəli xəstəliyə qənaətbəxş buna rəy yazır. Ədliyənin baş tibb idarəsi çox hörmətli generalımız Rafail Mehdiyev. Bu saxtakarlığa son qoyulsun, bu dövlət məmurunun özbaşınalığına son qoyulsun. Belə dövlətdə yaşayırıq, belə biz neyniyək, biz gedək Ermənistanın vətəndaşı olaq, mənim qardaşımın ağır xəstəliyinə 4-cü dərəcə ağır Reyno xəstəliyinə bunlar qənaət bəxş verirlər. Mənim indi qardaşım hal-hazırda işinin 4 il 8 ayını çəkib, 2 il 4 ay işi qalıb. 3-də 2-sinin vaxtıdır. Bütün qurumların bundan xəbəri var. Bütün istansiyaların, mənim döymədiyim qapı qalmayıb. Baş prokurorluq, ombudsman Səbinə Əliyeva, Prezidentimiz İlham Əliyev, Mehriban xanım Əliyeva, Fuad Ələskərov, bütün qurumlarda nə qədər devlet qurumları varsa, mən onların hamısına müraciət eləmişəm. Mənim atamın 82 yaşı var, qardaşım elə ağır xəstə. Mən bunları 2 dənə ayrı-ayrı yerdə 2 xəstəni saxlaya bilmirəm. Xahiş edirəm, prezident bu dövlət qulluğunda oturanların özbaşınalığının qabağını alsın. Belə şey olarmı? 3 otaqlı evimiz vardı, həyat evi deymişdik. Məcburi köçkün həyatında o da içi dolu, ot tutdu, alışdı, yandı. Bəs insanlara kömək eləmək lazımdır. İnsanlara, köməksiz insanlara, xəstə insanlara kömək eləmək lazımdır. Müalicə mərkəzində oturub 5 gündür bu insan aclıq elan edib. Qida qəbulu eləmir, su qəbul eləmir. Bunu sənədləşdirib göndərmirlər. Nə əsasında, kimin tapşırığıdır, mən başa düşə bilmirəm. Bu insan ölsə, bunun kim potensial da? Başı ilə cavab deyildi, nazirlik də başı ilə cavab deyildi, ədliyə baş tibb idarəsi də başı ilə cavab deyildi. Mən xahiş eləyirəm, prezidentimizdən xahiş eləyirəm, mənə köməklik göstərsin, mənim köməyim yoxdur, mənim qardaşım ağır xəstədir, o ikinci qrup əlildir, Reyno xəstəliyindən o əziyyət çəkir, psixologiyası pozulub. Sadə dildə desək, bu xəstəliyin fəsadları nədir, onun hansı bunun fəsadları 2 barmağı amputasiya olunub, onun əl-əyəği qangrena eləyir, o insanın 4-cü dərəcə damar sinir xəstəliyi, əl-əyək qan yuxarı və aşağı ətrafların qangrenasıdır. Buna 2-ci qrup əlilik veriblər türmədə. İndi hal-hazırda harada saxlanır? İndi hal-hazırda müalicə mərkəzində, Ədliyyə Nazirliyinin müalicə mərkəzində saxlanılır. Sonuncu dəfə nə vaxt görüşmüşsünüz? Sonuncu dəfə 3 gün, 4 gün bundan qabaq mən o ilə görüşmüşəm. Aclıq aksiyasına oturub, o deyir mən bu aclıq aksiyamı dayandırmayacam, ölsəm də dayandırmayacam. Onun başına bir iş gəlsə, onun təhlükəsizliyi təcili təmin olunmalıdır. Mən xahiş edirəm, bunun təhlükəsizliyi təmin olunsun. Aclıq aksiyasını qeydə alırlar mı? Almayıb, sənədləşdirmir, sənədləşdirmir. Nə əsasında? Kimin tapşırıqdır, sənədləşdirib göndərmir. Aidiyyatı qurumlara göndərmir. Siz də Pentensiya Xidmətinin rəhbərliyinin qəbulunda olmuşsunuz mu? Ola getmişsiniz mi? Ədliyyə Nazirliyində olmuşsunuz mu? Ədliyyə Nazirliyində olmamışam. İndi hal-hazırda birinci gün gedəcəm. Pentensiya Xidmətin xidmətə getdim. Orada məni bilmirəm, kimsə qarşıladı. Mənə həmişəki kimi yalan-yalan məlumatlar verildi. Mən inanmıram heç birisinə. Mən xahiş edirəm. Mənim bu səsimi aidiyyatı qurumları bir daha eşitsin, mənim qardaşıma köməklik göstərilsin. Bəs cəzası ilə bağlı, cəzasını çəkilməmək hissəsindən azad olunmaqla bağlı, həm vaxtından əvvəl, həm də xəstəliyi ilə əlaqədən məhkəməyə müraciət olunur mu? Məhkəməyə müraciət eləmişik, hal-hazırda Ali Məhkəmədədir, icraatdadır.
məhkəməsi hələ təyin olunmayıb. Hansı günə təyin olunmayıb, o olunmayıb.